Salam əziz dostlar, hər birinizə Allahın salamı olsun. Yuxarıda gördüyünüz sual haqqında siz də düşünün. İndi həmən suala izah verəcəyəm. Nə üçün insanlar Allah'a yönəlirlər? Tarixi faktlar bunu göstərir ki, Allahı tanımaq bütün dövrlərdə insanların əsas istək və hədəflərindən biri olmuşdur. Bu Allah şunaslığının insanın fitri xüsiyyəti olduğunu göstərir. Ştirə xüsiyyətlər, yaradılış zamanı insanın daxilində qoyulmuş xüsiyyətlərdir. Belə ki, əgər bu daxili keyfiyyətlərin üstü xarici amillər vasitəsilə örtülməsə, insanın öz fitri xüsiyyətinə verilətməsi qaçılmazdır. Elə bu fitri xüsiyyətlərdən biri də Allah'a və onu tanımağa olan meyl olduğu üçün bütün dövrlərdə insanlar onun, yəni öz yaradana qarışıq salmışlar. Qərarının olduğuna daxilən inana Bu insanlar bir çox zamanlar onu düzgün müəyyən edə bilməyiblər. Məs bu səbəbdən bəzən günəş, ay, ulduz kimi səma cisimlərinə və bəzən də daşdan yorulmuş böyük ağac və müxtəlif heyvanlar kimi yerdə olan varlıqlara Allah deyib ona ibadət ediblər. Allah'a yönelmənin əhəmiyyətini ifadə etmək üçün Allah'a inanan insanlarla inanmayan insanların yaşayış tərzini müqayisə etmək kifayətdir. Allahı tanımaq və tanımamaq bir əddiqad olaraq hər insanın həyatının müxtəlif cəhətlərində, o cümlədən niyyətlərində, düşüncələrində, əməl və rəftarlarında ciddi təsir qoyur. Hətta Yaradana inamı olmayan qərb aləmləri belə İnanan insanların əksərən inanmayan insanlardan cəmiyyət üçün daha faydalı olduqlarını etiraf ediblər. Belə isə gəlin öz yaradılış formamıza uyğun olaraq daxili səsimizə qulaq asaraq o uca yaradanımızı tanımağa çalışaq.